abidələrimiz. Baskal Dövlət Tarix Mədəniyyət Qoruğu. Azərbaycanın qədim abidələri ilə zəngin yurd yerlərindən biri də İsmayılı rayonunun Baskal qəsəbəsidir. 1991-ci ildə isə Baskal kəndinə qəsəbə statusu verilib. 1989-cu ildə Baskal Dövlət Tarix Mədəniyyət Qoruğu elan edilib. Tarixçilərin fikrincə Baskal qəsəbəsi 4-cü yüzillikdən Alban dövlətinin ərazisi kimi tanınıb. 1932-33-cü illərdə Baskal İsmayılı rayonunun mərkəzi olub. Mərhum akademik Ziya Bünyadovun fikrincə Baskal sözü bas və qal ifadəsindən əmələ gəlib. Bu da qala bas, qala qur, qala ucalt mənalarını verir. Azərbaycan radiosu. Orada həyata keçirilən arxeoloji tədqiqatların nəticəsində məlum olub ki, Baskalın cənub şərqində əsrlərlə yaşı olan abidələr var. Qalalar adlanan həmin ərazi qədim insan məskəni kimi tarixə düşüb. Baskalın Qalabaşı məhəlləsinin ərazisində qalınlığı bir neçə metrə çatan qala divarlarının izi qalır. Baskal Dövlət Tarix Mədəniyyət Qoruğunda 17-ci əsrin nişanələri sayılan məscid, hamam kimi abidələr var. Qədim dövrlərdən etibarən Baskal ipək toxuculuğu sənətinin mərkəzi kimi məşhurlaşıb. Qəsəbədə qadın ipək örtüklər, kəlağayı istehsal olunur. Baskal xoş mənzərəli, təbiəti və diqqət çəkən abidələri ilə turistlərini heyran edir. Baskal Dövlət Tarix Mədəniyyət Qoruğu hərdən kiçik mədəni tədbirlərin keçirildiyi məkan kimi də seçilir. Abidələrimiz...